Ozonoterapiya qeyri-dərman müalicə metodu olub, ozon-oksigen qaz qarışığının orqanizmə yerli və sistem müalicəvi təsirinə əsaslanır. Müalicə məqsədi ilə ozon qazı tibbi ozonatorlarda hazırlanır. Tibbi oksigen qazı ozonatordan keçməklə onun dəqiq təyin olunmuş kiçik dozası ozona çevrilir. Bu qaz qarışığı oksigen və ozondan ibarət olub, orqanizmə güclü müalicəvi və profilaktik təsir göstərir. Ozonoterapiyanın sistem təsirli, yəni bütün orqan və sistemlərə təsir göstərən metodlarından biri ozonlaşmış fizioloji məhlulun vena daxilinə köçürülməsidir. Bu metod zamanı fizioloji məhlul lazım olan konsentrasiyaya qədər ozonlaşdırılır və ozonlaşan fizioloji məhlul vena daxilinə köçürülür. Ozonoterapiyanın sistem təsiri göstərən digər metodu ozonla böyük autohemoterapiya adlanır. Bu metod zamanı bir dəfəlik istifadə üçün nəzərdə tutulmuş konteynerə 100-200 ml venoz qan yığılır. Qan azon-oksigen qaz qarışığı ilə azonlaşdırılır. Azon-oksigen qaz qarışığının təsiri ilə qanın rəngi al-qırmızıya doğru dəyişir və azonlaşmış qan vena daxilinə köçürülür. Klinik praktikada azonun kiçik konsentrasiyalarından istifadə olunur. Bu kiçik diapazonlarda azon müalicəvi maddə kimi təsir göstərir. Ozonoterapiyanın müalicəvi effekt yaratması üçün hər bir xəstəyə individual olaraq diaqnozdan, çəkidən, yaşdan, xəstəliyin dövründən, hamiləlik zamanı patologiyadan və hamiləliyin vaxtından asılı olaraq ayrıcə müalicə sxemi və azonun verilmə konsentrasiyası həkim ozonoterapevt tərəfindən təyin olunur. Onu da qeyd edeyim ki, azonun yüksək konsentrasiyaları orqanizmə toksiki təsir göstərir. Buna görə də evdə otağı, suyu, qida maddələrinin dezinfeksiyası üçün məişət ozonatorlarından istifadə edərkən ehtiyatlı olmaq lazımdır. Ozonator işləyən otaqda heç kim olmamalı, sonradan otağın havası dəyişdirilməlidir. Ozonoterapiya təbabətin bütün sahələrində bir çox xəstəliklərin və patoloji halların müalicəsində istifadə olunur. Ozonun terapevtik dozalarının insan orqanizminə geniş şaxəli müalicəvi təsiri var. Ozonoterapiyanın əsas klinik effektlərindən biri qanın rioloji xüsusiyyətlərinin yaxşılaşdırılmasıdır. Ozonun təsiri ilə mərkəzi və periferik qan dövranı, mikrosirkulyasiya yaxşılaşır, damar divarlarının elastikliyi bərpa olur, eritrositlərin, qırmızı qan hüceyrələrinin deformasiya qabiliyyəti artır, adgeziv yapışma xüsusiyyəti zəifləyir və onların kapilyar damarlara keçməsi yaxşılaşır, qanın qatılığı azalır. Ozonoterapiyanın mühüm klinik effektlərindən biri də oksigendən asılı prosesləri aktivləşdirməsidir. Ətraf mühitin çirklənməsi, böyük şəhərlərdə atmosferə atılan toksiki maddələr nəfəs alan havada oksigen miqdarını azaldır. Buna görə də şəhər sakinləri oksigen aclığını daha çox hiss edirlər. Azon oksigenin hemoqlobinlə, qanla birləşməsini 10 dəfəyə qədər artırır. Ozonoterapiya oksigenin qəbulunu, daşınmasını və utilizasiyasını, qanın rioloji xüsusiyyətlərini, qanın qələbi turşu tarazlığını yaxşılaşdırmaqla orqanizmə hiss olunacaq dərəcədə antihipoksik təsir göstərir. Qanın oksigen alma qabiliyyəti ozonoterapiya kursundan sonra da 5-6 ay ərzində yüksək olur. Ozonoterapiyanın effektlərindən biri də orqanizmə antioksidant təsir göstərməsidir. Ozonoterapiya sərbəst radikalları nötrallaşdıraraq orqanizmə onların zədələyici təsirindən qoruyur, toksiki oksidləşmə məhsullarının əmələ gəlməsinin qarşısını alır. Bunlardan əlavə ozonoterapiya qanın detoksikasiyon zərərli birləşmələrdən təmizləmə potensialını qaldırır, ümumi və yerli müdafiə sistemlərini, yəni immuniteti stimullaşdırır, iltihab əleyhinə təsir göstərir, toxumaların qidalanmasını, degenerasiyasını yaxşılaşdırır, yaraların epitalizasiya və sağalmasını intensivləşdirir, bioloji aktiv maddələrin, amin turşular, vitaminlər və s. hüceyrələr tərəfindən toplanmasını aktivləşdirir. Azon antiqlikemik effekt göstərir, qanda şəkərin səviyyəsini indirir, xroniki ağrılarla müşahidə olunan xəstəliklərdə analgetik təsir göstərir, qaşınma əleyhinə, stres əleyhinə, yuxu gətirici, sedativ effektləri reallaşdırır, qaraciyər hüceyrələrinin funksional vəziyyətini yaxşılaşdırmaqla qaraciyərin detoksikasiyon funksiyasını artırır, böyrək filtrasiyasını yaxşılaşdırır. Ozonoterapiya dərman müalicəsinin effektivliyini artırır. Bir sıra hallarda
orqanizm üçün zərərli olan kimyəvi preparatlardan imtina etməyə və ya onların istifadəsini xeyli azaltmağa şərait yaradır. Azanterapiya və plazmaferez prosedurları barədə daha ətraflı məlumat üçün BIO-nun şərh bölümündən web saytı keçid edə bilərsiniz.